Salam olsun izləyən hər kəsə. Gəlin növbəti məsələmizin şərti ilə tanış olaq. İmtahan keçirilməsi üçün 25 sinif ayrılmışdı. Sonra hər sinifə 6 oturacaq əlavə olundu və imtahan 20 sinifdə keçirildi. İmtahanda neçə uşaq iştirak edirdi? Deməli, məsələnin şərtindən görünür ki, 25 sinif ayrılıbdır və təbii ki, hər sinifdə də bərabər sayda uşaq olmalıdır. Onda hər sinifdə iştirak edən uşaqların sayını N ilə işarə edək. Yəni, bir sinifdəki şagirdlərin sayı N olsun. Bu zaman 25 sinifdəki şagirdlərin sayı 25 vur N olar. Və bu da imtihanda iştirak edən şagirdlərin dəyişənlə ifadəsi olacaqdır. Sonra hər sinifə 6 oturacaq əlavə olundu. Və imtihan 20 sinifdə keçirildi. Deməli, bir sinifdə şagirdlərin sayı N idisə və ora 6 dənə oturacaq əlavə olunması o deməkdir ki, bu sinifdə daha 6 şagird də oturub imtihan verə bilər. Bu zaman bir sinifdə şagirdlərin sayı olacaq N plus 6. Və bu imtihan da 20 sinifdə keçiriləcəyi üçün şagirdlərin ümumi sayı N üstə gəl 6 vurulsun, 20 olacaqdır. Hər iki halda şagirdlərin sayı dəyişmədiyi üçün onda birinci ifadə ilə ikinci ifadəni bir-birinə bərabərləşdirib, alının tənliyi həll etsək, bir sinifdəki şagirdlərin sayını tapacaq. Deməli, 25N bərabərdir. Bu ifadəni sadələşdiririk. 20N plus 120. İndi dəyişənləri bir yerə yığaq. 25N minus 20N bərabərdir 120-yə. Burada qalır 5N. Deməli, N-i də tapmaq üçün 120-ni bölməliyik 5-ə. Buradan alırıq N bərabərdir 15-ə 2 dəfə, 25-ə 4 dəfə. Deməli, əvvəlcədən nəzərdə tutulmuşdu ki, bir sinifdə 24 şagird imtihan verəcəkdir. Və bu da otaqların sayı da 25 olduğuna görə imtihan verəcək ümumi şagirdlərin sayı 25 vurulsun 24, o da bərabər 600 olacaqdır. Deməli, nəzərdə tutulmuşdu ki, imtihanda 600 şagird iştirak etsin. Növbəti məsələmiz də maraqlı məsələdir. Deməli, kitab almaq üçün Yusifin 5, Ömərin isə 2 manatı çatmır. Onlar pullarını üst-üstə qoyub kitab aldılar. 1 manat pul da artıq qaldı. Hər uşağın neçə manatı varmış? Deməli, kitabın qiymətinin nə qədər olduğunu bilmirik. Onda deyirik, kitabın qiyməti A olsun, A manatı olsun. Yusifin 5 manatı çatmırmışsa, deməli, Yusifin pulu A minus 5 manatdır. Ömərin də 2 manatı çatmırdısa, deməli, Ömərin də pulu A minus 2 manatdır. İndi bunlar pullarını üst-üstə qoydular nə deməkdir? Yəni, A minus 5 ilə A minus 2-ni toplamalıyıq. Gəlin, bunların pulunu üst-üstə qoyaq. A minus 5 üstə gəlinsin. A minus 2. Bundan sonra onlar kitabı aldılar. Kitab da neçəyə idi? A manata. Çıx A. Bir kitab aldılar və bunların 1 manat pulları qaldı. İndi gəlin, bu tənliyi həll edək. A, bu da A. Elədir 2A. Çıxılsın A. Çıxılsın 5, 2, 7 bərabərdir 1-ə. Buradan alırıq ki, A minus 7 bərabərdir 1-ə. Buradan alırıq A bərabərdir 7 ilə 1-i topluyuruq 8-ə. Bu
Bu ailə biz nəyin qiymətini işarə etmişdik? Kitabın qiymətini. Deməli, bir kitabın qiyməti neçə manatdır? 8 manat. Onda Yusifin pulunu hesablaya bilərik. 8-dən 5 çıxanda qalır 3. Deməli, Yusifin neçə manatı varmış? 3 manatı. Ömərin də pulunu hesablaya bilərik. 8-dən 2 çıxanda neçə qalır? 6 manat. Deməli, Ömərin pulu da 6 manat imiş. Həqiqətən məsələni yoxlasaq, 6 ilə 3 ilə 6-nı toplasaq, eləyir neçə? 9 manat. Və kitabda 8 manat olduğu üçün 9-dan 8 çıxanda qalacaq 1 manat. Doğrudan da hər üç bu kitabı birləşib ikisi bir yerdə alandan sonra bunların 1 manat pulu artıq qalır. Növbəti məsələmiz də çox maraqlı məsələdir. Atam məndən 7 dəfə, anamdan 7 yaş böyükdür. Mən də bacımdan 1 il böyüyəm. Ailə üzvlərimizin orta yaşı 18 olarsa, hər birimizin neçə yaşı var? Əvvəlcə gəlin ailə üzvlərini yazaq bura. Deməli, ata, ana, mən, bir də bacı. İndi bu yaşların müqayisəsinə baxaq. Deməli, deyək ki, atam məndən 7 dəfə böyükdür. Mənim yaşım bilinmir və mən bunu X ilə işarə edirəm. Əgər atam məndən 7 dəfə böyükdürsə, onda atamın yaşı 7 vur X olmalıdır. Anamdan 7 yaş böyükdür. Deməli, atamın yaşından 7 çıxsaq, anamın yaşını alarıq. Onda 7x minus 7 ifadəsi ananın yaşını göstərməlidir. Mən də bacımdan 1 il böyüyəm. Mənim yaşım x idi, mən bacımdan 1 il böyüyəmsə, deməli, mənim yaşımdan 1 çıxsaq, bacımın yaşını alacaq. İndi deyir ki, ailə üzvlərimizin orta yaşı 18-dir. Neçə ailə üzvündən söhbət gedir? 1, 2, 3, 4. Orta yaşı 18-dirsə, yəni bu ədədi ortası 18-dirsə, onda ailə üzvlərinin ümumi yaşı 18 vurulsun 4 bərabərdir, 72-dir. İndi gəlin yaşların hər kəsin neçə yaşını olduğunu təyin eləyək. Bunun üçün biz yaşları cəmləyəcəyik. 7x üstə gələk. 7x minus 7 üstə gələk x üstə gələk x minus 1 bərabərdir 72-yə. Dəyişənləri toplayırıq. Altından xətt çəkək görək neçə yerdə var. 14x, 15, 16x elədi. Çıxılsın 7 bərabərdir 72. İndi dəyişənimiz azalanın yerində durubdur. Bunu tapmaq üçün 72 ilə 7 toplamalıyıq. 7 bir də burada vardı, 8. Bağışlayın, burada minus 7, bir də minus 1 vardı. Bir dəfə 7-ni çıxırıq, sonra da 1 çıxırıq. Deməli, ümumilikdə 8 çıxırıq. Bu 8-dir. Deməli, 16x-i tapmaq üçün də 72 ilə 8-i toplayırıq, eləyir 80. X bərabərdir 80 böl 16. X bərabərdir 5. Aha, deməli tapdıq. X ilə mənim yaşım işarə olunmuşdu. Deməli, mənim neçə yaşım var? 5 yaşım. Yazıq qarşısından. Atamın neçə yaşı var? 35 yaşı. 35 yaşı. Anamın neçə yaşı var? 35-dən 7 çıxırıq. Anamın yaşı 28-dir. Və bacımın neçə yaşı var? Bacım məndən 1 yaş kiçik olduğuna görə bacımın da yaşı 4-dür. İndi hesablayaq. Görək bu yaşların ümumi cəmi 72-ni verirmi? Gəlin yoxlayaq. Deməli, atanın yaşı 35, üstə gələk 28, üstə gələk 5, üstə gələk 4 bərabərdir. 72. Deməli, doğrudur. Deməli, mənim 5, bacımın 4, anamın 28, atamın isə 35 yaşı varmış.